sport üçün edilən ən böyük sərmayə onun təhsilinə xərclənən pullardır. Azərbaycanda valideynlərin xərcləri daha çox uşaq repetitor yanına getdikdə çıxır. Şagirdlər əsasən 10 və 11-ci siniflərdə bir neçə fəndən hazırlığa getməli olurlar. Qiymətlər isə rayona, fənnə və müəllimin savadına görə müxtəlif olur. Düşünürəm ki, son illərdə repetitorların qiymət artımı ciddi şəkildə müşahidə olunur və buna səbəb kimi də biz bəzən görürük ki, sertifikasiya imtahanından keçən və yüksək nailiyyət əldə edən müəllimlər həm də bilirsiniz ki, fərdi şəkildə repetitorluqla məşğul olurlar və bu nəticələri göstərərək onlar artımın buna əsaslandığını bildirirlər. Müəllimlər, yəni repetitorlar iqtisadi artımı da göstərərək bildirirlər ki, iqtisadi artıma görə onlar hazırlaşdırdıqları fən üzrə müəyyən qiymət artımı edir. Məsələn, keçən il Azərbaycan dili fənn üzrə hazırlaşdıran bir müəllim 80 manata hazırlaşdırılsa, bu illərin biz onun 2 qat artıq, yəni 160 manata hazırlaşdırdığının şahidi ola bilirik. Abituriyentin xərci bununla da bitmir. Hər fənn üçün əlavə test kitabçaları və dərsliklər də almalı olurlar. Onları da əlavə etdikdə məbləğ 600-700 manat arasında olur. Bu artımları nəzərə alanda bəzən biz valideynlərin də üzərinə bir məsuliyyət düşür. Çünki burada tələb təklif məsələsi də var. Nə qədər bir müəllimə tələb olursa, o qədər də müəllim təyin etdiyi məbləği qaldıra bilir. Və sözsüz ki, burada repetitordan başqa kurslar da müraciət edə bilərlər. Həm də fərdi şəkildə hazırlaşdırmaqdan başqa qrup şəkildə hazırlaşdırmağın da tərəfdarı ola bilərlər valideynlər. Abituriyent universitetə girdikdə isə təhsil sərmayəsinin növbəti mərhələsi başlayır. Təbii ki, söhbət ödənişli əsaslarla qəbul olan tələbələrdən gedir. Bu dəfə isə valideynlər illik haqqını ödəməli olurlar. Ruhiyyə Balakişiyeva, Farid Cəlloğlu.